Paytaxtın Nərimanov rayonunda 3 avtomobilin toqquşması ilə nəticələnən zəncirvari qəza baş verib. Hadisə Həsən Əliyev küçəsində qeydə alınıb. Hyundai markalı avtomobil əks hərəkət istiqamətinə çıxaraq Volkswagen markalı avtomobillə, sonra isə Niva-ya çırpılıb. Nəticədə Niva-da olan 31 yaşlı Yeyənə Bağırova, o cümlədən Volkswagen markalı avtomobilin sürücüsü xəsarət alıb. Yaralılar təcili tibbi yardım maşınları ilə xəstəxanaya yerləşdiriliblər. Nərimanov rayon polis idarəsi və yol patrul xidmətinin əməkdaşları hadisə yerinə cəlb ediliblər. Avtomobillər evakuatorlar vasitəsilə cərimə meydançasına aparılıb. Bakı